Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar, dəyərli izləyicilər. Son dəqiqə bir xəbərimiz var, onu nəzərinizə çatdırırıq. Belə ki, sinoptiklərdən xəbərdarlıq var. Sabah leysan olacaq. Bununla bağlı Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Bildirilir ki, sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi, lakin 3-dən 4-ünə keçən gecə axşam bəzi yerlərdə yağış yağacağı gözlənilir. Axşam yarımadanın bəzi yerlərində qısa müddətli leysan xarakterli olacağı, şimşək çaxacağı ehtimalı da var. Bundan başqa Azərbaycanın rayonlarında da bəzi yerlərdə arabir yağıntılı olacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi, hətta yüksək dağlıq ərazilərdə suruqara keçəcəyi ehtimalı da var. Bəzi yerlərdə arabir duman olacaq, mülayim şərq küləyi əsəcək. Bakıda və Abşeron yarımadasında isə havanın temperaturu 12-15 dərəcə isti, gündüz 17-22 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 millimetr civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 70-80%, demək gecə, gündüz isə 55-65 dərəcə olacaq.